Bu tarifi mütləq sınamalısınız. Qonaqlarınızın yanında üzünüzü ağ çıxaracaq və hər kəs sizə bu yeməyin tarifini soruşacaq. İlk olaraq peyniri rəndədən keçirib kənara qoyuruq. Geniş bir qab götürüb içərisinə yumurta, manlı, mayonez əlavə edib qarışdırırıq. Üzərinə rəndədən keçirilmiş peyniri də əlavə edib yaxşıca qarışdırıb soba listinə töküb yayırıq. Sonra isə doğrayıcıdan pili və soğanı ayrı-ayrılıqda keçirib qaba əlavə edirik. Üzərinə doğranmış süd, duz istiyot əlavə edib yaxşıca qarışdırırıq. Pişirdiğimiz peynir karışımının üzerine bu toyuq karışımını spatula köməkliyi ilə bu şekilde çekip rulet formasında bükürük. Üzərini yağlı kağızla örtdükdən sonra 35 dəqiqə daha bişiririk. Bu qədər hazırlayacaqlara indidən iş olsun.